Göyçayda 28 may Respublika gününə həsr olunan tədbir keçirilib. Tədbirdə qeyd olunub ki, Azərbaycan Xalq Cümhuriyyəti 23 ay yaşasa da ötən əsrin sonlarında xalqımız yenidən tarixi müstəqilliyinə qovuşub. Ulu Öndər Heydər Əliyevin əvəzsiz xidmətləri nəticəsində müstəqilliyimiz əbədi və dönməz xarakter alıb. Hazırda isə onun siyasi kursu Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir.